Hər vaxtınız xeyir. Rəsmi Pekin Rusiyanın Ukraynada apardığı hərbi əməliyyatlarla qədər başda Amerika Birləşmiş Ştatları olmaqla qərb ölkələrinin Rusiyaya tətbiq etdiyi maliyyə sanksiyalarına qoşulmayacağını bəyan edib. Çinin bankçılığın və sığortanın tənzimləməsi komitəsinin rəhbəri Guo Shuqin məsələyə dair açıqlama verərək bir tərəfli sanksiyaların problemi səmərəli həll edə bilməyəcəyini bildirib. O, Rusiyaya tətbiq olunan sanksiyaların Çin iqtisadiyyatına və maliyyə sisteminə elə də böyük təsir göstərməyəcəyini deyib və bunu belə əsaslandırıb ki, Çin iqtisadiyyatı sabitdir. Əslində, rəsmi Pekinin qərb ölkələrinin Rusiyaya tətbiq etdiyi sanksiyalara qoşulmayacağını ölkənin Xarici İşlər Naziri sanksiyaları elan edilən ilk günlərdə açıqlamışdı. Çin tərəfi təkcə Rusiyaya qarşı deyil, ümumiyyətlə, hər hansı ölkəyə tətbiq olunan bir tərəfli sanksiyalara qarşı olduğunu dəfələrlə bəyan edib. Çünki Çinin özü də müxtəlif vaxtlarda qərb ölkələrinin sanksiyalarına məruz qalıb. Belə ki, Amerika Birləşmiş Ştatları və tərəfdaşları Hong Kongda insan hüquqları və demokratiyanın boğulması iddiası, belə müsəlman uyğurlara tətbiq olunan fiziki və mənəvi təzyiqlər iddiası ilə Çin rəsmilərinə və qurumlarına müxtəlif vaxtlarda sanksiyalar tətbiq edib. Ümumiyyətlə, Çin ictimai fikrində Rusiya-Ukrayna müharibəsinə dair belə bir mövqe var ki, NATO, xüsusən də Amerika Birləşmiş Ştatları Ukraynadakı müharibəni qızışdırır. Bu mövqe Çin mətbuatında, eləcə də sosial şəbəkələrdə açıq hiss olunur. Rəsmi Pekin isə məsələ ilə əlaqədar müharibə tərəflərinin heç birini nə konkret ittiham edib, nə də dəstəkləyib. Asiyada Çindən fərqli olaraq Yaponiya, Cənubi Koreya və Singapur qərbin Rusiyaya tətbiq etdiyi sanksiyalara qoşulacaqlarını açıqlayıblar. Bu sanksiyalara qoşulacağını ilk bəyan edən ölkələrdən biri Böyük Yeddilər qrupuna daxil olan Yaponiyadır. Baş nazir Fumio Kishida hökumətin Rusiya banklarının və şirkətlərinin Yaponiyadakı kapitalının dondurulması, Rusiyaya ixrac edilən məhsullara nəzarətin gücləndirilməsi barədə qərar qəbul etdiyini bildirib. Bundan başqa Yaponiya Böyük Yeddilər qrupuna daxil olan digər ölkələr kimi Rusiya və Belarus rəsmilərini, o cümlədən prezidentlər Vladimir Putin və Aleksandr Lukashenkoya sanksiyalar tətbiq edəcəyini, onların Yaponiyadakı hesablarının dondurulacağını bəyan edib. Artıq dünyanın ən iri avtomobil istehsalçılarından olan Toyota Motor şirkəti Rusiyadakı əməliyyatlarını dayandırdığını açıqlayıb. Yapon şirkətinin Sankt-Peterburq şəhərindəki avtomobil zavodunda istehsal martın 4-də dayandırılacaq. Bundan başqa Honda şirkəti də Rusiyaya ixracı dayandırdığını, Mitsubishi isə Rusiyadakı zavodunun fəaliyyətini dayandıra biləcəyini bəyan edib. Cənubi Koreya Rusiya banklarının SWIFT sistemindən çıxarılması ilə bağlı qərara qoşulacağını, habelə elektronika, aviasiya, aerokosmos və navigasiya avadanlıqları, yarım keçicilər də daxil olmaqla strateji məhsulların Rusiya ixracına qadağa qoyacağını bəyan edib. Bununla belə Ticarət Nazirliyi mobil telefonların, avtomobillərin və digər istehlak mallarının sanksiyaların təsiri altına düşmədiyini bildirib, başqa sözlə həmin məhsulların Rusiya ixracı davam edəcək. Cənubi Koreyanın Maliyyə Nazirinin müavini Lee Eok-won isə Rusiya və Ukrayna arasında müharibənin və onun nəticəsində yaranmış geosiyasi risklərin, habelə sanksiyaların uzaq perspektivdə Cənubi Koreya iqtisadiyyatına mənfi təsir edə biləcəyini bildirib. O, hökumətin Rusiya və Ukrayna ilə ticarət aparan şirkətlərə maliyyə dəstəyi göstərmək üçün 1 milyard 600 milyon dollar məbləğində fond yaratmaq barədə planlarını da açıqlayıb. Singapur isə Rusiya banklarını, habelə Rusiya ilə bağlı bank və maliyyə əməliyyatlarını bloklayacağını açıqlayıb. Bundan başqa silah və texnika istehsalında istifadə olunan məhsulların Rusiya ixracına nəzarətə gücləndirəcəyini bəyan edib. Bizim çatdıracaqlarımız hələlik bu qədər. Reali izləməyə davam edin.